ə saf müddət ərzində Azərbaycan tərəfi hər zaman olduğu kimi öz ə, mövqeyini ə, bir daha ə, qarşı tərəfə eyni ə, deməli istiqamətlə ə, çatdırmışdır. Bizim bu prosesə başlanmamımızı ancaq heç bir qeyd şərt ə, təbii ki olmadan bu prosesə açıq olmağımız ifadə edilmişdir və ümumiqdə hesab edirik ki delimitatsiya prosesi ilə bağlı olaraq Beynaxaq münasibətlərdə prosesin özü kifayət qədər oturmuş təcrübələrə əsaslanan bir prosesdir və hesab edirik ki, bu prosesin başlanması üçün hansısa dırnaq arası icadlara və yaxud da ki, dırnaq arası kreativ yanaşmalara ehtiyac yoxdur.